muzeyin bugünkü Azərbaycanın İncisənət Muzeyi olmasında böyük xidmətləri olub. Keçmiş Pyotr Meydanında 60-cı illərdə ərsəyə gələn əzəmətli bina bir zamanlar muzey idi və Leninin adını daşıyırdı. Azərbaycan müstəqilliyi qazandıqdan sonra bura muzey mərkəzi adlanmağa başladı. Muzey mərkəzinə bir neçə muzey daxil idi. Onlardan biri haqqında, teatr muzeyi haqqında söhbət açmaq istərdik. 1927-ci ildə təşəkkül tapıb, 1927-ci ildə Tağıyev teatrında teatr muzeyinin fəaliyyətini əks etdirən sərgi təşkil olunur. Qırmızı lenti kəsənlər arasında Cəfər Cabarlı, Mirzə Cəlli, bir də Əbdürrəhim bəy Haqverdiyev var idi. 1935-ci ildən etibarən muzey Cəfər Cabarlının adını daşıyır. 1963-cü ildə muzey ləğv olunur və 1968-ci ildə yenidən muzeyin bərpası haqqında qərar qəbul edilir və bunun üçün Nizami adına Ədəbiyyat Muzeyinin 4-cü mərtəbəsində xüsusi məkan təqdim olunur. 1991-ci ildən Teatr Muzeyi yenidən muzey mərkəzinə keçir. Hal-hazırda Teatr Muzeyində çox maraqlı eksponatlar saxlanılır. Ziyarət etsəz, onların hamısını özünüz görəcəksiniz. Muzeylərdən biri də İstiqlal Muzeyidir. İstiqlal Muzeyi 1919-cu ildə yaradılmışdı. Azərbaycan Cümhuriyyətinin ilk parlamentinin yaradılmasının il dönümündə, birinci il dönümündə, 1919-cu il dekabr ayının 7-sində muzey fəaliyyətə başladı və cəmi bir neçə ay fəaliyyət göstərdi. 1920-ci ildə Bolşeviklər Azərbaycanda Sovet hakimiyyətini quranda təbii ki, İstiqlal Muzeyi ləğv edildi və muzeyin eksponatları, dəyərli eksponatları itirildi. Yalnız Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra 1991-ci ildə yenidən Azərbaycan İstiqlal Muzeyi bərpa edildi və o muzey mərkəzində yerləşir. Əfsuslar olsun ki, 19-cu ildəki muzeyin eksponatları itirildi, amma indi bu muzey yenə də fəaliyyət göstərir və yenə də maraqlı eksponatlar toplayır. Muzeydə tariximizlə bağlı, İstiqlal tariximizlə bağlı çox maraqlı ekspozisiya sərgiləri nümayiş etdirilir. Təşrif buyurun və İstiqlal Muzeyi ilə əyanı olaraq tanış olun. Muzey mərkəzində yerləşən muzeylərdən biri də 1967-ci ildə burada təşkil olunmuş Musiqi Mədəniyyəti Muzeyidir. Bu muzeyin də eksponatları var və yeni eksponatlar toplanılır. Ümidvarıq ki, tezliklə həmin muzeyi də ziyarət etmək mümkün olacaq. Haqqında söhbət açdığımız muzeyin hər biri Azərbaycanın muzey mərkəzində yerləşir. Bakıda Kənd Təsərrüfatı Muzeyi var. Əslində, hər zaman olub, müxtəlif məntəqələrdə yerləşdikdən sonra indi Şövkət Məmmədova küçəsində 2 nömrəli ev tikmə kombinatının içərisində Elmi Tədqiqat İnstitutunun bir hissəsində Kənd Təsərrüfatı Muzeyi yerləşir. Yadınıza gəlirsə, Əhməd Hardadır bədii filmində də Kənd Təsərrüfatı Muzeyi var idi. Nə zaman yaranıb? Sual verdinizmi özünüzə? 1924-cü ildə Xalq Komissarları Sovetinin təşəbbüsü ilə muzey yaradılıb. Hal-hazırda adını çəkdiyim ünvanda Şövkət Məmmədova küçəsində 8-ci mikrorayon 2 nömrəli ev tikmə kombinatının içərisindəki Elmi Tədqiqat İnstitutunun yuxarı mərtəbəsində yerləşir. Biz sizi Kənd Təsərrüfatı Muzeyi ilə ötəri də olsa tanış etmək istəyirik. Sən Kənd Təsərrüfat Muzeyini görməmişdin? Yox, birinci dəfədir. Bu
Anam da buradadır ki. Gerçek ananız var. Bakın, öz güzelliğinizden haberiniz yoktur. Siz bütün kızlara bu cür sözler deyirsiniz. Yok. Yalnız birisine. Niye böyle bakırsınız? Öyle bir yuhudaydı. Ayıptım. Sizin bu kadar medeni, bacarıklı bir kız olduğunuzu bilmirdim. Uşaklıktan görüşmemiştik. Ona göre. Ben de bilmirdim ki siz bu kadar istikamlı mehribansız. Tesadüfen itmiş bir çamadan bizim yeni tanıştığımıza sebep oldu. Çamadan yok, kamyondan. O sayfalar bir de vereklenmiyor. Halihazırda Kent Təsərrüfatı Muzeyinin 6 zalı var ve bu zallarla bir ötəri de olsa sizi tanış etmək istəyirik. Kent təsərrüfatı ilə məşğul olan insanın məişəti və kent təsərrüfatına aid olan digər xüsusiyyətlər muzeydə öz əksini tapır. Elbette, ahı biz geleceğiz. Bak, texnika böyle olar. Bunun ne heyretidir? Işığı da, sesi de adi fotoelement verir. Sovet ordusu döyüşçüsünün büyük vətən müharibəsi dövründeki paltarı ve silahı. Pionerlerin düzeltdikleri planer modelleri. Bu ki benim modelimdir. Bak, kağıdında imzan da var. Gör senin modelin hara gelip çıkıp. Şərqdə kadınlar üzlerini gizletmek için əsrlər boyu başlarına örtdükleri çadıra bərübən. Benim nenem de böyle çadırı örtürdü. Benim de böyük nenem 8 Mart'ta çadrasını yandırmıştı. Pionerlerin 20. əsrdeki paltarları. Bura bak, paltarlarımız muzeydə koyulub. Dikkat, dikkat. Danışır yer kürrəsi, danışır yer kürrəsi. Bunu çekmeyi lazım. Mikrofonumuz merkezi kosmodromda koyulmuştu. Bugün kosmik sarayda güneş sistemi planetleri genel teşkilatlarının belli öz faaliyet dernekleri büyük konsept verecekler. Sirdaş sizi Bakı şəhərində yerləşən muzeylərlə tanış etməkdə davam edir. Təhsil Muzeyi 1932-ci ildə yaradılı və bugünə qədər fəaliyyət göstərir. Yeri gəlmişkən Facebook səhifəmizdə və gündəlik ünsiyyətimizdə bizə çoxlu sayda insanlar yaxınlaşırlar və görmək istədikləri, eşitmək istədikləri mövzular barədə söhbətlər açırlar. Bu yaxınlarda sosial şəbəkədə mənə bir tamaşaçımız məktubla müraciət etmişdi və Bakının keçmiş məktəbləri haqqında, ali məktəbləri haqqında bir buraxılış hazırlamağı
xahiş edirdi. Son zəng ərəfəsində biz Bakının şanlı məktəbləri haqqında, tarixi məktəbləri haqqında sizə Sirdaşın xüsusi buraxılışını təqdim edəcəyik. Sirdaş sizi Bakının muzeyləri ilə tanış etməkdə davam edir və irəlidə tanış olacağımız hələ bir neçə muzey var. Sirdaş. Təsəvvür edin ki, Bakıda Təbabət muzeyi də var və bu tarixi bir mülkdə yerləşir. 1889-cu ildə təsis olunmuş Qara Şəhər Xəstəxanasının binasının yerində indi Təbabət Muzeyi fəaliyyət göstərir. 1914-17-ci illərdə görkəmli Azərbaycan ictimai-siyasi xadimi Nəriman Nərimanov həkim kimi bu binada çalışır və deyilənlərə görə yanına gələn xəstələrə, ehtiyacı olan xəstələrə öz cibindən ödənməklə hətta dərman pulu da verirmiş. Onun giriş darvazasının üzərində 1889-cu ildə təsis edilib sözləri yazılıb. Tən yuxarıda G, M və P hərflərinə rast gəlirik. Çox əfsuslar olsun ki, nə qədər axtarsaq da bunun kimə məxsus olduğu barədə məlumat əldə edə bilmədik. Amma çox maraqlıdır. Bu binanı görəsən kim tikdirib və kim inşa etdirib. Hər halda xeyirxah adam olub. Çünki insanların sağlamlığı üçün çalışan bir insan, şəxsiyyət olub. Təşrif buyursaz, peşman olmayacaqsınız. Siz həm tarixi bir binada olacaqsınız, həm də Azərbaycan təbiətinin tarixi haqqında biliklərə yiyələnəcəksiniz. Zamanının büyük hükmüdarı Esedullah Han İbni Ferezullah Han İbni Emrullah Han Mağrib'den Meşrik'ecen uzanan bu İnşallah, inşallah inanmayın hala. O zalimdir. O isteyirse de feodal dövrü yaratsın. Sen ne dolaşırsın? Ne durmuşsunuz? Korkmayın, tutun hanı. İnanın bana. O hile geldi. O bura bizim elimizden kaçıyor. Sana ne olur? Hiç muzeyde olmamsan. Bak, bu avtomat kukladır. Yakın gel, özün desteği çevir. Testeyi testeye çevirmişsin. 73 nömrəli eksponat. Avtomat kukla. Orta əsrlərin feodal xanı. Mühəndis heykəltəraş Bəhruz Əsgərovun işi. Avtomat kukla? Bu binanı mən çox sevirəm. Hacı Zeynalabdin Tağıyevin mülkü bu binada yerləşir. Və maraqlıdır ki, bu binada həm də Azərbaycanın ən məşhur muzeyi, Azərbaycan Milli Elmlər Akademiyasının tarix muzeyi yerləşir. Maraqlıdır ki, 1920-ci ildə Bolşeviklər Sovet hakimiyyətini Azərbaycanda qurarkən bu binada Dövlət Muzeyi təsis olur. Bu Dövlət Muzeyinin tərkibində bir sıra şöbələr var idi. 36-cı ildə bina artıq Tarix muzeyi kimi formalaşır və burada sırf tarix əks olunmağa başlayır. Fəqət repressiya illərində muzeyin fəaliyyətində bir durğunluq yaranır. Yalnız 1943-cü ildə tarix muzeyi yenidən bərpa olunur, amma başqa bir binada. 1953-cü ildən etibarən isə tarix muzeyi məhz yenə də özünün köhnə yerinə qayıdır. Hacı Zeynalabdin Tağıyevin evinə. Maraqlıdır ki, biz sirdaş olaraq bu mülk haqqında sizə böyük məlumat hazırlamışdıq. Yadınıza gəlirsə, tarix muzeyindən həm tarix muzeyi kimi, həm də Hacı Zeynalabdin Tağıyevlə bağlı olan hissələri də sizə ayrıca olaraq təqdim etmişdik. Tarix muzeyinə hökmən təşrif buyurun.
Bununla siz həm Azərbaycan tarixinin müxtəlif dövrlərini, həm də Hacı Zeynalabdin Tağıyevlə bağlı olan eksponatları görməklə onun